Bilirsiniz, hər dəfə PlayStation-ı açaram, orada The Last of Us 1-ci gəlir, PlayStation-dan belə səs çıxır. Bu The Last of Us-ın intro mahnısı. Trigent Septim kanalına baxırsınız, mən Septim. The Last of Us Part 1 seriyasına davam edirik. Ellie, Joel bizim yeni atımız, yəqin ki zombiyə yem olacaq, ya da ki biraz sarıtıldı, nə bəlkə də öləcək, kim bilir. Ya da ki kalbasa zavoduna gedəcək, ya da ki vəbşe bilinmir nə olacaq. Və xatırladım ki oyun seriyasının sponsoru Kral Games. Kral Games-dən rahat şəkildə PlayStation oyunları ala bilərsiniz online şəkildə. Girirsiniz, yazırsınız, istədiyiniz oyunu alırsınız. Belə rahat, qəşək, necə deyirlər, dadlı və ləzzətli indirimlərlə, qiymətlərlə. Kral Games-in linki var, rəylərdə yaza bilərsiniz. Biz isə dayan, mən xoşlayıram axı həmişə gəldiyim yerə geri qayıtmağı. Bir dənə yeri geri qayıdım, görüm buralarda nə var, sonra davam edərik. Kim bilir, bəlkə qəşək loot zadı var. İn. Üç bıçağı vurub inə bilərəm. İn nə deməkdir, düşmək? Bax, içəridə loot var. Bəklə, Kelis. Kelis çok garip bir isim değil mi? Kelis vermişsiniz. Mazol. Rusça mazol. Kelis. Aa, deməli fikir verin. Şey tapdıq, komiks tapdıq. Fikir verin. Gör, elə yerdə gizlədi bilər ki, mən bura qayıtmasaydım bu komiksi buradan tapa bilməzdim, məlum məsələ. Birdən elə bilər, siz internetdə hardansa baxmışam yerlərini. Yox, həqiqətən təsadüfən alındı. Heç bilmirdim burada nəsə olacaq. Sadəcə olaraq, yəni, oyun 10 illiklə yaxşı oyunlarından biridir. Yəni, deyilənə görə də mən hələ bitirməmişəm deyə, hələ bir konkret bir şey deyə bilmirəm də. Əsas burada məncə hekayəsidir. Və yaxşı level dizaynda, yəni bu səviyyələrə quran vaxtı elə bir şey eləmək lazımdır ki, əgər mən burun uzunluğu eləyirəmsə, yəni oyunçu, məni ne desə mükafatlandırmaq lazımdır, mənə nəsə vermək lazımdır, başa düşürsünüz? Yoxsa mən xəritəni bu boyda, eşşək boyda xəritəni niyə araşdırım, niyə baxım, axtarım, nə isə. Ona görə də gördünüz, axtardıq, axtaran tapar. Bu nədir belə balaca burada sarı? Lampa, su şeyi, o... Subskriri ətrafa. Bax, indi fikir verin, orada sağa gedə... Dayan. Dayan, burada. 2 dənə giriş var. 2 dənə giriş var. 2 dənə... Deyəsən, zombi gördüm orada, göz də yaxşı. Hələ ki, qoy gözdə qalsınlar zombilər orada. Deməli, buradan bir dənə giriş var. Eyni yerdə onsuda sol sağ. Mən buralara gəlməkdə məqsədim bəlkə loot tapdım da, yəni məqsəd odur. Ki yoxdur loot. Məsələn, fıs-fıs səslər eşidirəm. Deməli, burada... Mənə maraqlıdır, atı biz haraya qədər apara bilərik. Mən loot axtarıram burada, buralarda da görürəm ki, yox. Zombi zadı yox idi, mən özümdən çıxartdım burası. Tamam, aynaya bənzəyən bir bina yox. Mərkəzə gedəcəyiz, oradan kampüsü rahat görə biliriz. Okey, kampüsü görməliyik edin mərkəzdən, başa düşdüm. Belə deyim də, mən heç nə itirmək istəmirəm deyə, sağa sola belə yaxşı diqqətli baxmağa çalışıram. Orada heç nə, o tərəfə getməliyik, o məlum məsələ. Ora gedənə qədər qübdən ətrafa da baxaq. Yəni, aradasa elə bir 5 dəqiqə əlavə vaxt sərf eləməklə biz... Ora görən girə bilərəm. Girməli yerə oxşamır. Yox, girmək olmur. 5 dəqiqə əlavə vaxt sərf eləməklə, yəni 5 dəqiqəmi itirmiş oluram. Amma əvəzində elə bir loot tapa bilərəm ki, sonra peşman olaram o lootu vaxtında götürmədiyimə görə. Məsəl üçün, indiki ki. Kelis-la qalacağım. Bu, bərbat bir isim. Gördünüz? Bən oldu, bayaqdan zor isim idi, indi bərbad isim oldu. Dayan, çakuzmanı istəyirdim mən açmaq. Səni yakalayan takır dayandan qurtulmaq üçün çaku kullandığına yalnızca bir sağlamlıq tükənir. Nə? Çakının sağlamlığı bir dənə tükənir, yoxsa Joel'ın? Tam tutmadım onu mən.
Bu nədir bu arada? Bunu heç biz... Hə, bu heç. Enerjinin sxemi. Biz buradan sxemi uğurladıq. İndi onlar növbəti dəfə düzəldə bilməyəcək oranı. Oralarda başqa nə ola bilər ki? Heç nə. Belə baxanda pis yox. Başqa heç nə yoxdur. Gəh. Mazol... Atan adını mazol qoydular. Rusça mazoldu. İndi Türkçə orada nə deməkdir bilmirəm. Deyir, bərbat isimdir. Özü qoyur, özü də sonra deyir ki, pisdir. Amıq. Deməli, yollar burada birləşir. Burada loot var. Belə yerlərdə loot sad qoyurlar. Nə yoxdur. Nə məlum məsələdə. Va, fikir verin, bizim nə qədəm gözlə bir dənə düş. Düş, düş, düş. Qoy bir dənə kontrol eləyək. Nə qədəm nəyimiz? 7 dənə bundan. 7, 3, 1, 7. Ayda, bərbat deyə vəziyyət. Vəziyyət bərbatdır. Çox az hər şeyimiz var. Qayqıl. Basıb üstümüzə zombilər hücum eləsə, yəni çox da güclü xilas ola bilməyəcəyik, yəni. Öləcəyik bir-iki dəfə zat. Onsuz ki, adi hallarda bir-iki dəfə ölmürük. Onda da ölürük. Burası indi bu dəfə lap çox öləcəyik. Və bilmirəm oyunun hansı hissəsindəyik, yəni nə qədəm qalıb oyuna. Zıplamağını zıplayarıq. Gözdə burada bu boyda yer var. Orada silah görürəm. Orada silah görürəm. Sən orada silah görürəm. Sən gözə səbiri şəkildi. Səbir yavaş yavaş. Nəysə bura gedərik gözdə. Sən orada silah gördüm. Kalaş oxşuyur. Bu nədir? Ooo. Alev silah. Alev silah, alo püskürən, nə bilim, nə deyirlər ona? Ay bilə, alo püskürən verdilərsə deməli burada nəsə pox olacaq. 40. 40 saniyədir, yoxsa nə? Yoxsa... Alev püskürən o deməkdir ki, burada elə bir rəqiblər çıxmağa başlayacaq ki, belə peçimizə odun qoyacaq, biz onları alovla yandırmalıyıq. Ya da ki, prosto murta veriblər, nə bilim. Deməli, burada okey, bura zapsas yeri, adarsu silah düzəltmə yeri. Bura düzəldəcəyik, amma nəsə çoxdan da fikir verin, biz şeyləri tapa bilmirik. Bu şeyin adı nədir? Material qutusu yoxdur, material qutusu yox, alətlər qutusu. Alətlər qutusunu nəsə çoxdan da tapa bilmirik. Yoxdur elə bilək sarda. Bu nədir, tabletka götür. Balıq yağı. On dənə burdan. Bu nədir? Maçeti. Ayda iki dənə maçeti. Hep birini eləyə çıxardıb verə bilmirik maçetin ki, az götürsən işlət. Yəni, bura mı? Bura çıxsaq nə olacaq? Nə pis yerdə? Nə qəşək yerdə? Deməli... Gözdə görüm. Bu notdur. Burada kimsə məli... Gözləm noktası varmış. Bu iyi işarət. Amma gözləm noktasında heç kim yoxdur. Bu pis işarət. Nə deyir bu? Heç bir şey yox. 29-8. 29 avqust. Heç bir şey yox. İnsanların gəldiyini söyləmədilərmi? Bir şey olmayacaqsa burada olmanın mantığı nədir? Hələ bir şey yox. Sızlanmayı kəs mark. Burada qokumaya yetəcək qədər zaman var. Bilim laboratorunda növbə tutmaq gerçəkdən bərbat. 14-9. Elə bilardasa 13 gündən bir bu adam növbə tutur. 13 gündən bir, 2 həftədən bir. Chicago karantina bölgəsinə 5 yeni eleman gəldi. Bölgəsindən. Nihayət bəy, içərilərində biri iyi iş çıxardığım üçün bana bir paket sigara verdi. Yaşadıq. Qarargahdan 6 eleman gəldi. Bir kamyon təslim etmək üçün 6 adam mı gerekiyor? Dışarısı hatırladığımdan daha kötü durumda o zaman. Qarargahdan ərzaq sevkiyatı gəldi. Bu arada bir kutudan 2 elmas aşırdım. Birini sana bıraxdım. Yarasın. Yarasın. 10 milyon kurt adam. Sənin için aldım Andrea. Cadılar bayramın kutlu olsun. Nə? 10 milyon kurt adam nədir lan?
Keşif ekibi kasabadan erzak toplamaya getdi. Keşif ekibi döndü. Roger uyduğum için bana bağırdı. Tam bir şerefsiz. San Francisco'dan bir biyolog geldi. Götün teki dikkat edin. Ona eşlik eden 3 yeni eleman geldi. En azından Noel'imi kutladılar. Yahudi olduğumu söylemek içimden gelmedi. Aa, Yahudiler deyəsən yeni il qeyd eləmir axı Noel bayramı. Deyir Noel'imi təbrik elədilər. UT hastanesinden 10 kasa geldi. Tonla laboratuvar malzemesi. Aa, bu kimsə burada deməli gözləyirmiş. Stul da qırılıb niyə? Bu burada oturub nəzarət eləyirmiş. Bura haradır? Burada gəldiyim yer. Ha, eyni yerdir. Burada deməli kimsə var imiş. Hansı ki gözləyirmiş. Kimisə gözləyirmiş. Nəzarət edilmiş. Deməli burada bu qapı var. Ora hara gedir? Biz aşağıdan girdik. Kruq vurmuş olduq. Eli də atın belində. Hə, biz bura gəlmək istəyirdik. Dedi, buradan bura çıxmağa yer var. Buraymış deməli. Yo, başka iş ne yoktu onda burada? Hakikaten fikir verin. Çoxdan da ki o aletler şey yoktu. Qutusu. Buradan çıxdıq. Bir de görürüm heç aranı səhv salmadım ki mən təzdən. Heç aranı tək qoymadım. Yani heç aranı qaçırtmadım ki. Ona baxmaq istəyirəm. Maçeti. Bura okeydi. Çakılarım var. Var. Bunu da düzəldə bilmirəm. Buradan belə getdi ya. Belə baxanda pis onda hə? Yuxarı, deyəsən yuxarı, amma yuxarıda elə bir dənə qapı qaçırdım. Yoxsa mən elə gəlir. Belə arada şizofrenliyim tutur bilmirəm. Yadımdan çıxır ki, mən yuxarıda qapını yoxlamışam ya yox. Amma belə çıxır ki, yoxlamışam. Bura gəldi, sol sağ. Eyni yerə gəlib gedir. O xiyarın oturacağı yer. Alma uğrusu. Yahudi alma uğrusu. Gedək. Gedək, gedək, gedək. Buradan belə. Deyirəm bu yaşıma qədər gəlmişəm. Yəni bir dənə heyfsləndiyim bir dənə məqam var ki Yahudi dostlarım yoxdur. Çünkü çok maraqlıdır Yahudi mədəniyyatı hakikaten. Yani. Aslında xüsusi bir məqsədi yoxdur. Prosto maraqlıdır. Çünkü tam fərqlidir. Yani ne bileyim. Dinlerden de fərqli gəlir mənə din olarak. Həm mədəniyyat olarak da fərqli gəlir. Yani bunca yer. Burada kalıp ders mi çalışıyorlardı? Yetişkinler de mi yani? Evet, dersler, partiler, hayatın amacı falan. Kendilerini geleceğe hazırlıyorlardı. Geleceği hazırlanıyorlardı. Dan orada şeyin üstünde nasıl var elə bir kitabı idi elə o. Gözlüyüm ben bir siz niye qayıtdım. Bizim silah yığma aparatımız var. Orada ne kadar silah şey apar. 60. Gedin neyse gücləndirək. Yağın bu elimizdekini gücləndirə bilsək onunla bağlı bir şey eləyərik. Olmasa da heç bir şey. Yani. Tamam ne var bir bakalım. Bir bakalım, mənə də maraqlıdır, nə var? Hə, 60 olub, silah doldurma hızı. Plus 100. Mənzil, hasar. 4-5, buna var, biz 3-də 2 dənəsini götürməmişik, haradadır bilinmir. Bir dənə bunu götür. Daha tez dolduraq. Bu 1. İndi bizim 20 nəyə çatar? Burada təpməyə, ateşləmə hızına. Burada nəyə çatır? Ateşləmə hızını qaldıraq. Nağd. Şu, tapancanı da dibinə qədər qaldırdıq. İkincini. Qoyum nə rəkdə oldu? Oo, qəşək. Siz bu gözəlliyə baxın. Görün nə zor görünür. Təp təzə. Yağdan təzə çıxmış silaha oxşayır.
Budu, budu, bu вообще bu təzədir, bu fuflodur. Burada da burada bunu nə bilim, bunu zat güzlü. Nəysə, material çox lazımdır. Pul yox. Bu işə yarar. Pul dediyimiz yəni material. Sadəcə mənə çox maraqlıdır ki, mən görəsən harda o zapsas dediyim o aləti harda itirmişəm, götürməmişəm. Mən çox maraqlıdır. Davay, min getdik. Qay hadi. Bizə at burada lazımdır bunun üstündən tullanmaq üçün. Burada fikir verin nəsə var idi. Elə bildim nəsə var, o da yox. Bu bayağı büyük bir koç. Siz resmen kafayı bozmuşsunuz. Neyle, sporla mı? Aynen öyle. Hava serinledi. Tam mevsimi zaten. Payızdayıq, kışta. Luttana gedəcəyik onsuz da. Yəni gözləməyin ki bir yerdə sırazıb birbaşa getdik sujet xəttin arxasıca. Səncə kaç kişilərdir? Ateş böcəkləri yani. Böyle üç. Bir örgüt için epey adam gerekir. Sence ha, başka yaşadığın var mıdır? Bilemiyorum. Hı-hı, beşey bağlı doğrular. Ya atsa bilirik. Ne oldu oğlum? Koşucu sesleri. Sen atla kal. Ben gidip bakacağım. Emin misin? Evet. Blahara. Kaçmasını istemiyorum. Hemen geleceğim. Kaşay. Əla, mən qayıtmaq istəyirəm. Ay bilə. Yaxşı, mən bura əslində girməliydim, girməli deyildim, bilmirəm, açıq desəm. Biri bu şeyi əldən keçirmiş. Üst qatdakı jeneratordakı kapıyı ayrılamaq zorunda qaldıq. Yaxı tükəndiyi üçün lütfən idarəli kullanın. Çalışmıyor. Məlum məsələ çalışmır. Təbii ki, zombilərin yanına getməliyəm. Bir, iki, üç, dört, beş, altı. Qəşəy, əla. İndi sual, mən o tərəfdən geçsəm daha yaxşı olar ki, bunları biçməyə. Hansı-hansını görür bilinmir. Belə deyim də, mən əslində... Bunları oyatmaq istəmirəm güllərin istifadə eləməyim deyə. Və bunlar məni görür, mən bunların qabağına çıxsam. Mən arxasına gəlməliyəm mən. Aslında maçeti ilə doğraya bilərəm hamısını. Qoy gəlsin. Buradakı amıxa bax. Rəxit. O bir. Nətər edirsiniz onu? Bir, iki, üç, dört, beş.
Aslında girim yandıranla hamısını yandırım. Ya yox. Peki böyle bir şey diyeyim. Bu bir. Auto aim'i koşmuş axı. Aim assist daha doğrusu. Bu amıq mənə mane olur əslində. Bu gəlir bura. Nətər quru qurur gözü görüm. Oradan belə quru qurur. Açıq heç oyatmaq istəmirəm bunları. Gəl amıq görün. Görün. Əla, o amıq yeriyən amıq mənim mazq eləmişdi, o getdi. Sonra mənə buradakı lazımdır. Bunu bilmirəm harasıdır bu. Başı deyil, məlum məsələ. Başıymış. Bu da belə, bir dənə qaldı. Bunu belə eləyək. Hər ehtimalı qarşı bilmək olmuraq. Все, кашай ты гызыймши. Tamam o zaman. Все, qutardı, şükür. Bunlar demək qoşucularıymış. Hə, ətrafda səs yoxdur. Generator görürəm, amma hələ ki xodlamıram. Gözünü lutlayım sonra. Azından güllə götürdük. Oxlarımızı geri qaytardıq. Bu ox atan möhtəşəm şeydir. Səs çıxarmadan rahat biçir bunları. Ey, masisinin də vəbşə yəni rahat. Yəni belə deyim də uşaqlar, belə hər bölümdə deyinməkdən ki, ayda mən nubam, nə bilim, preteliyəmirəm ki, elədir. Çünki gamepadda oynamamışam mən shooter oyunları. Ən yaxşısı o da, aim assisti qoşursan deyinməyə səbəb də olmur. Vəsi o yəni. Tak, generator üçün gələcəyik. Generatoru niyə xoddamıram? Adətən oyunlarda generatoru xoda salanda, məsəl üçün Left 4-də. Tökülüşür zombilər hər yerdən səsə. Mən hələ ki risk eləmək istəmirəm. Mən biraz ətrafa baxım, görüm harda loot var, harda yoxdur. Sonra gedək. Aha, tabletka. Götür. Aha, aşağı düşdük təzdən. Deməli burada mən tez bazar buralara açdığın əlasan. Şey, düşündüm de, astronot olmak istərdim. Aha, tökülüb sən astronot. Evet. Orada tək olduğunu hayal etsene. Süper olurdu. Bence yani. Nə süper olurdu? Yeməyi kim verəcəksən? Ardan tapasın yeməyi. Yiyib içməyi. Xəstələndə nə olacaq? Kim baxacaq? Nətər baxacaq? Nə ilə baxacaq? Belə bir suallar var. Burada zombi yox idi onsuz da. Buralarda generator söhbəti. Ha, bura bir də o bir tərəf var. Bir dənə baxaq görək orada nə var başqa. Boşçuluqdur.
su dispenserində elə bir su var. Yoxsa mənə nə gəlir? O tərəfə keçmək olmur. Bir də havaya çıxmaq olur. Ha, qarğa səs. Buron universitetində onda belə çıxır ki, bayaq öldürdüklərimiz tələbələr idi, hə? Ha, pis onda, başqa heç bir şey yoxdur. Generator xotda geçsin. Bir, iki, üç. Maraqlıdır. Necə bu zombilər burada təmizləməyiblər? Biz ümumiyyətlə görəm bu tərəfə gəlməli idik. Gedək. Peki ya sen? Ne olmak isterdin? Amıq. Çocukken şey olmak istiyordum. Şarkıcı. Yok artık. Ben ciddiyim. Bir şarkı söyle. Hayır. Tamam de, gülmeyeceğim. Çok beklersin. Joel. Hadi. Aha. Buraymış. Demek düz gelirmiş. Sadece olarak kuru vurmuşuq. Başka yerden girmişik. Bu tarafa gitmek için. Qoyun da gəlmişkən bir dənə hər yerə baxaq. Qulağım qarşında da naushnikin altında. Joel bizdə şarkıcı olmaq istəyib. Bə. Əslində elə də inamım yoxdur ki, buralarda loot olacaq hardasa. Sadəcə baxıram yəni. Yox, yox imiş. Gidək, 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 gidək. Necə deyirlər, yoxlayaq da. Tak, nə qədər gülləmiz var? O birisində 11 güllə, yaxşıdır. Azından az da olsa doldurduq, az da olsa. Yığdıq ardansa. Mənə bir də maraqlıdır ki, buralar biz not dəftəri zat qaçırtmadıq ardasa. Gələ bir hiss yaşandı məndə. Buradan gəlməli idi. Biz döndük kənara. Day bilmirəm. Nəsə qaçırdıq ya. Yox, gedək. Qayqıl, hadi. Yoxdur heç nə. Loot yoxdur. Yəni hiss olunur. Adamların olduğu və olmadığı yerlər arasında fərq hiss olunur oyunda. Çünki adamlar olmuş olan yerdə artıq yığışdırıblar hər şeyi. Süpürüblər hər şeyi. Bildiyin. Bunlar maymun mu? Evet, bir sürü. Sen öl maymun. Ay sen öl maymun. Bunlara bak hala. Necə bu zombiler bunlar yemiyor? Necə bunlar zombileşmiyor? Bu bir daha sübut edir ki, insanlar maymunlardan əmələ gəlmiyor. Gəlsəydi birinci maymunlar zombi olardı. Buralarda deməli loot yoxdur, lootlanacaq heç nə yoxdur ya. Bu nədir? Bu nə kasb yerdir? Mənə kameran qabağa aparır nəsə hər dəfə. İki septim, qabağa bax. Maraqlıdır. Deməli burası sol tərəf, buralarda. Baxıram ki, bəlkə o nəsə ola da. Jurnal, ateş böcəyi poxları. Jetonları. Giriş sağ tərəfədir, sol tərəfədə var, bax fikir verin. Burada var. Nə qədər şey dağdır. Zdaniyalar. Sol tərəfə giriş. Çox hoşuma gitti. Stadion. İlk maymun görüşün mü? Evet, ilk maymun görüşüm. Qız arda görsün maymun, elə də deyirsən ki, Joel. Zoopark imiş bura, hə? Hə, bura zoopark imiş. Ya da ki, yaxınlıqda ardasa zoopark olub, vaxtı ilə dağılıb.
Deməli solla sağ mən belə başa düşdüm ki eyni yerə gedir. Ona görə birinci gördüyümüz yerə gedək. Sol tərəf tesinə yox idi. Ha, çox boşçuluqdur burada. Yəni nə görürüm, nə görürüm ki, nə var ki? Baksana. Ateş böcekleri. Ana, ateş böcekler. Ha, gördüm. Gördüm. Güzel, güzel. Ateş böcekleri burada. Ha, buradadır. Okey. Burada olmaqları zordu, ama bir dənə məni nəsə o tərəfə çəkir. Qoy bir dəfə o tərəflərə də baxım. Bir anlıq pəncərə gördüm, açıq. O burada bax. Dedim bəlkə burada nəsə var. Özəli yeri də basıb gizlədiblər ki, ikinci mərtəbədə nəsə olsa olacaq yəni. Tökülüb. Septim tökülüb. Sevinmiş demə. Dedim bəlkə gizli nəsə loot qoyublar buralara ararsa. Ha, tökülüb. Ancaq külək səsi eşidirəm. Onda burada başqa heç nə yoxdur baxılmalı. Bura getdik, bura baxdıq. A, dayan gözdə görüm. Dayan gözdə görüm. Gözdə görüm, gözdə görüm. Buradan deyəsən pəncərədən çölə yer var, ay çıxır. Ha. Gözdə. Macərə ilə davam edir, gözdə. Oo! Amıqların burada bir dənə kiminsə evi var imiş. Gizli loot tapdıq biz ötəki. Buna bax burada. Bunlar nədir? In loving memory. Xatirə. Boşum, xatirə şeydir. Şəkilləri yığıblar. Yəqin ki burada hansısa tələbə sağ qalıb. Sonra dostlarının şəkillərini zad divara vurub burada. Ən əsas bu. Sağaltma. Sağlık çantası geliştirildi. 67% daha etkili. Qəşək. Bir dənəsini götürəndə 33% daha etkili oldu. Hə? Elə bilcə bu üçüncüsüdür. 33.3. 103-ə böləndə. Hə? Yoxsa elə deyildi. Nəysə. Gözə. Bunu da götür. O çoxludur. Götür hamısını. Yaxşı tapdıq buranı. Ha? Məncə. 2 dənə güllə burada. Bundan. Başqa nə var burada? Burada heç nə yoxdur başqa. Skoç var, güllə var, amma güllə istifadə eləməmişik. Söndürüm gözümü çıxartdı bu. Yoxdur, bilinmir. Bilinmir ki, hansısa bir tələbənin meyvidir bu, yoxsa hansısa skadalardan birinin, yəni ateş böcəklərindən birinin. Hələ ki, bilinmir. Aha, orada nəsə var? Vso, başqa heç nə qalmadı, hə, məncə. Gidək. Deməli, hə, fasilə eləməli oldum. 2 dəqiqəli. Deməli, burdan hər şeyi yığdıq getdik, hə. Bir dənə yenidən baxım. Heç nə parıldamır ki. Yox. Vso, burada bir dənə kimsə şəkili var. Amma görünmür. Divarda da heç nə yoxdur. Güllə heç. Güllə dəqiq doludur dibinə qədər, hə. Bax, bilsən mənə çatmır bu oyunda məntiq. Güllə var. Amma üstümdə götürə bilmirəm. Niyə bu boyda çanta var? Çanta var, boşdur. Buna bax, çanta boşdur. 5-6 dənə, yəni 20-30 qramlıq güllə, nə bilim, lap elə 1 kilo olsun. Onun çiyninə atmaq heç nədir. İyi, ona deyir doludur. Başqa haradasa yer yox idi, elə çıxmağa. Heykəlin yanına baxıq, heykəlin yanına getmədik. Bəlkə heykəlin yanında nəsə var özəl. Kim bilir? Rodriguez. İyilənmiş su. Yaxşı. Oralara baxdıq o heç. Mən deyirəm, bəlkə nailiyyət verən bir şey olar. Məsəl üçün, meymunu sığallazadın. Düz meymunlar hamısı qaçdı, getdi.
Mimunu sığalla tipli bir şey. Ama öldürmüyorlar da gören tapanı saynağını maraqlıdır. Burada olmadık ha. Mimunlar hamısı bura qaçdı buradan. Mimunlar heyf getdi. Arkaya geç. Yaxşı gəlin gedək. Gidelim. Məncə Fiktay. Hadi yürü. Osmanı araq maraqlıdır ki arxası tərəfə sağdan geçsək keçəcəkmi yoxsa sol ayrı yerdi sağ ayrı yerdi. Neyse gidelim bir dənə ama hatırlayaq ki orada sol tərəfdə də keçid var idi. Olmaz qaydarıq. Sol ve sağ diye ayrılma var. Sağ tarafta esne yoktu. Soldan zah. Dikkat, prosa belə deyim de, dikkatli şekilde yoxluya yoxluya keçmək istəyirəm her yeri. Ha, soldan sağ eyni yeri birleşir. Böceklerin işaretini görürüm, tamam. Düz gelirik. Şu kapıyı deneyelim. Dikkatli ol. Hansı kapıyı? Bu kapıyı. Generator görürüm. Ona demeli o tarafa keçməməliyik hələ. Hələ ki buralarda baxmalıyıq. Ki görək nə var nə yox. Ha gördünüz, içərdən buradan yol birləşirmiş. Divara... Bu nədir? Arada ağartılar olur. Nəsə bir fikir verin, tez-tez oyunda qəribə şeyler olur ekranla, görüntüyle. Bilmirəm nədən. Problem nədir? Geri bir dən araşdırım. Arada ağ miqat deyir ekran. Yəni özünüz görürsünüz. Bilmirəm video çəkilişdən. Bilmirəm o Elgato'dan mı, yoxsa PlayStation'dandır mı? Elgato bu arada mən bu PlayStation oyunları çəkdiyim aparatdır. Bilmir ondadır problem, yoxsa... 100% burada yeni amıqlar olacaq. Amıqlar olacaq 100%. Bu nədir? Bu nədir? Üzərinə el yazısı və dairəyə alınmış bölgələr bulunan bir OS kampüsü haritası. Üst burada canımıza okuyorlar. Barikatları gözləndirilərim. Hastalıqlar buradan geçiyor. Stadion və kitab evindəki tüm çıxışları gözləndirməliyiz. Zombiler var deyir boş. Mən dediyim məsələ. Bunu götür. Burada zapcast. Sonra. Başka parol deyən nə varsa. Şu. Şimdi adam bize orada ipucu verib xəritədəki zombiler var burada. Gedək də heç nə. Əsas odur ki, yeki zombiler gəlməsin. Bir də o taktaklar. Taktaklara nifrət edirəm. Göbələn izlərini görürəm. Yoxsa adi otlardır mı onlar? Bura çıxmaq olmur. Çıxacaq bax zombi. Yox o el. O həh səsinə nə çıxartdı bilmirəm. Oh! Anime figuru. Burada deyəsən elə bir otakun eviymiş ki. Səsləri eşidirsiniz? Uzaqda səslər var. Nəsə fikir verin. Burada bir dənə tələbə otakunun eviymiş. Divara baxın. Anime posterlər. Divarda anime figurlar. Bu deyəsən hətta Warhammer'ın figurlarına oxşuyur. Burada görürsünüz anime figur.
Bak görsüz şeydi. Bu ne bunun adı buranın adı? Hamam. Görünür şeyden xəstəlikdən epidemiyadan sonra həyat necə qalıbsa, yəni necə başlayıbsa, burada da izləri qalıb onun. Eli də aşağıda o məlum məsələ. 40 kitara. Aç görüm burada nə var. Not. Costco'da 9 ay geçti ve hala aynı. Kimseden ses yok. Kafeteryada fazladan birkaç konserve buldum ama çok dayanamazlar. Doğru koridor barikatında bir hadise yaşandı ama her şey hala kontrol altında. Etrafa koşturan o şeylerden bir grupa rastladım. Bir tanesi Hazer'a benziyordu. Belki de gerçekten Hazer idi. Ayda, tələbənin notlarıdır. Görsən deyir, ətrafda koşturan o şeylərdən bir qrupa rastladım. Bir tanesi Hazer oxşuyurdu. Dostu da zombiye dönüşüb, gəzir zombilərlə. Krugu pis olub da bu, şimdi zombilər krugu. Uğraşdı, zombi var. Fonda pis səslər çıxır. Pillər bitməyə başlandığı için radioyu gecədə sadəcə bir dəfə dinliyorlar. Son yayından bu yana ümidimi kəstim. 3 ay keçdi, nə deyə zorluyorlar ki? Cheryl dün tüttürüyordu. İhtiyacı olduğunu söyledi. Ay, yani şeyde çekirdi. Zulasını alıp attığımda çok sinirlendi. Hiç anlamır. Kafamız bulanık olmamalı. Biri kasabaya gidip daha fazla erzak getirmeli. Bu kişi muhtemelen ben olacağım. Ne kadar dayandı acaba? Mene de çok maraqlıdır. Bayağı şehir idi prost. Teleskop, şkaf. Buna da şükür. Burada ne var bəs? Şkaf. Oh, güllə. Prost, baxmaq istəyirəm. Buradan mı gedeyim? Orada da yanır, nəsə tüstü var, fikir verin. Burada motion ilə zombi çıxsa motion baba tem olar. Buradan heç nə yoxdur. Bu qum nə üçündür bilmirəm hələ də. Yəni qumun nə olduğunu bilmirəm. Qum bilirəm nə üçündür. Spor var. Aa, sporlar. Gördünüz? Spor varsa zombi de var. Bunu eləyərdim əslində silah biraz gücləndirmək üçün. Bu yaxşı deyil. Oy. Düz quzaqlarına. Düz qucaqlarına. 1, 2, 3, 4. Aha. Bir, iki, üç, dört, beş. Yaxşı deyil. Götür o xatanı. Deməli burada sporlar var, bura sporlar var və çox çivə amıq. Burada bir dənəsini də görürəm. Əsas oldu ki, birini öldürdüm. Amıq orada gəzirdi, burada da biri gəzir. Deməli, orada hamısının səsini tanıdım. Bir dənə qəribə səs var, onu tanımadım.
Çok ağır bir ses var. Deyəsən orada bak o yumru çok nəhəngdir. Nəhəng itsə bizim eşyəyimiz öldü. Çıxartdığı səsdən bəllidir. Bu ara gəzir belə mənə maraqlıdır. O bir dəfəyə də öldürmək olar. Deməli bundan əvvəlki başa dəyməmişdi. Bunu biz siz nə vaxt öldürmək lazımdır? Bu quru qurur. O yumru yekədir 100%. Onu dəyməsə yaxşıdır. Onu öldürməyə çünki bütün resurslarımız gedər. Qobidən gəlsin burada. Bir dənə səbirlə yanaşaq burada ölməmək üçün. Səbiri şəkildə bu amıq gəlsin. Çünki tərpənir, o birisi yox. Yaxşı, yaxşı, yaxşı. Qışqırma, amıq, qışqırma. Əsəbləşmə. Qəşək. Qəşək. Bir dənə qaldı. O, konkret gombulun səsidir. Ya budur gombul. Bilmək olmur. İkisindən biri gombuldur. Nə pis şeydir o. O nəhəngdir və heyvan kimi nəfəs alır. Xoşuma gəlmədi o. Nəfəs almaq onu. Zata skoçumuz var. Hı-hı, başa düşdüm. Oyun bizə deyir ki, çakı düzəlt. Gəlin maçetini güclədək, 6 zərbəli olsun. Maçetimiz indi 6 zərbəlikdir. Fikir yaşayın da siz 6 dənə zombi doğraya bilərik. Burada ki amıqdan burası necəsə qurtulmaq lazımdır. Yəni onun yanına keçmədən getmək. Ona görünməmək. Görünmədən keçmək. İnansal lootsa da heç belə maraqlı da deyil mənə bu dəqiqə. Tək ona tutulmayım. Nə bunu götürəcəm. Yəni yaxından baxmaq istəyirəm. O nədir ki elə. Ha, dedim de o yekədir. Oh, alov atan. Skoç. Skoçu götür amıq. Bunu götürək, bunu götürək. Bu amıqın gözünü görünməyək. Bunları götür. Ha, dolu. Haydi bu ağzımın içindədir. Mən bunu nətər şey eləyim. Təxminim var, amma çox pis təxmindir.
Görün işitəcək buradan, işitəcək. Bomba kimi. Niyə səs, niyə qırılmadı butulka? Mənə çox maraqlıdır. Ay sen amık! Yok! Git git amık, git buradan! Keş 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 amık, keş! Şimdi bu zındırı sence bu saklayacak? Bana hiç böyle inandırıcı gelmir. Basıp çıkar oradan, sen öl. Uy belə nə həyəcanlı idi. Götür görüm notu. ABD ordusu arama çalışmalarını sonlandırıyor. Yazan Lev Bazisa. Son Dünya Sağlıq Örgütü raporu görə dünya nüfusunun %60'ını saldığı nədənliyi öldüyü və ya hastalandığını belirtməsi ardından ABD ordusu tüm arama çalışmalarını sonlandırdığını açıqladı. Aa, ordu insanlara axtarışını saxladı. İnsanlara deməli sifdə dedilər ki, doluşun evlərə, gizlənin, biz sizi gəlib xilas eləyəcəyik. İndi də deyir ki, dünyanın əhalisinin 60% ölüb deyə deyir, saxladılar şeyi. Axtarışları insanları, yəni öz başına özünüz bilərsiniz ağaçsız. Vatandaşlarının gəlmə ihtimalinə qarşı karantina bölgəsinin 16 km ötəsində qədər devriyələr konuşlandırılacaq, ancaq ulaşılması uzaq bölgələrdə mahsur kalan sivillər üçün hər hangi bir tahliyə işləmi gerçəkləşdirilməyəcək. Adalet Bakanı Artur Manro durumu bildirdikdə açıqca belirtdi. Buna kasabada buldum. Şıştıq, kimsə gəlməyəcək. Ayda, görək, insanları bıraxıblar öz başına ki, özünüz bilərsiniz. Özünüz bilərsiniz deyəndə, yəni özünüzü həll ediniz. Orada nə? Hə, elini gördüm, el uzaqdadır. Bildim. Burada loot var. Yoxdur burada loot. Yəni üç bıçaq aç görüm burada nə var. Scott həmişə lazımdır. Aha, biz o tərəfdən gəldik. Düzdür. Daha doğrusu biz bu tərəfdən gəldik və bu tərəfə gedirik. O amıq orada divarı zadı dağıdıb. Hastalıklı vardı, ben iyiyim. Gəlləm, gözlə. No həyəcanlıydı, sizə deyim. O butulkanı oraya atıb, sonra qaçmaq, sonra məni görməyi vabşi. Həyəcanlıydı, babat idi. Hətta heç bilmirəm nə danışım bu dəqiqə. O qədər həyəcanlandım yəni bir anlıq. Davay, xotda. 1 2 3 Mənə çox maraqlıdır, bu generatorlar zadı buralar kim belə qoyub? Qapıyı deneyelim.
başardın. Evet. Geç hadi. Kaykıl. Kapı öz-özünün atar bağlandı. O takırda yanlar. Sence ateş böceği miydi? Hayır. Hiç sanmıyorum. Laboratuvara biraz fazla yakın gibiler. Bill onları savunma için kullanıyordu. Belki aynı taktiktir. Evet, mantıklı. Söhbəti gördünüz. Bizdə Bill deməli taktikaları bazasına yaxın özü qəsdən saxlayırdı ki, başqa adamlardan və digər başqa adamlardan qorunmuş olsun. Çünki bu dünyada insanlar daha qorxulu şeydir. Düşməndir nəinki zombilər. Zombiləri yenə təxmin eləmək olur nə hansı hərəkətlər edəcəklər. İnsanları yox. Buna bax. Burada güzgü kimi yer. Asker yox. Heç bir şey yox. Evet, şimdiye birini görmemiz lazımdı. İçeri girelim. Bak hiç kim yok diye ne acaba? Hamısı zombiler şey. Aha, her şey doludur ki. Şu, hele bu, gidiş. Dayan gözle, burada neyimiz var? 40. İyileşme hızı. İyileşme hızı, üretim hızı, azami sağlık. Nereye, üniversiteye mi? Evet. Evet. Ama öğrenci olarak değil. Niye ki? O yaşlardayken Sera doğdu. Hı. Evli miydin peki? Kısa bir süre. Peki ne oldu? Tamam. Çok mu oldu? Çok oldu. Zane kişi kesmişini kurtarmak istemir. Zaman yaşlarında Sara doğulup. Üniversitede olan vaxt. Bu nedir? Şagala. O, güllə. Burada fikir verin, elə bil döyüş gedir. Buranı aşırdıblar. Burada nəsə dvijeni olubdur. Bilmirik, burası hələ ki nə olub. Normalde deyir, indi yenə kimi əskərləri tapmalıydıq. Kimisə tapmalıydıq, kimisə görməliydik sağ. O da heç kim sağ deyil hələ ki. Qəribədir. Azından loot var, azından lootlanaq. Bura, bura, bir de oraya mı getməliyik? Yəqin ki o tarafı getməliyik də. Başqa bir yer yoxdur onsuz da getməyə. Tutaq ki, bax, bura var ya əslində, var, var, var. Bura sol var, bax, dümdüz. Fikir verin, orada şıxlar var. Şıxlar varsa yanır, deməli giriş o tarafdandır. Yani, şıxlar varsa yanır. Şıxlar varsa insanlar da var deməli. Canlı ateş böceği bulabilecek miyiz? Umarım. Erik Griggs. Ateş böcəkləri hamısı elə qırılır ki, onların hamısının şeyşüylərini yığırıq biz. Jetonlarını, əskəri jetonlarını. Bilirsiniz də əskərin üstündə o jetonlar olur. Kimliyini bəlirtmək üçün. Ne biləm, xarici deyil olur. Filmlərdə zatda görmək olur. Bizdə bilmirəm elə bir şey var ya yox. Açıq desəm. Kaykıl. Deməli görürsünüz sol tərəf, sağ tərəf. Sağ tərəfə də biraz gəzə bilərik, amma giriş məlum məsələdir ki, sol tərəfdəndir. Fikir verin, əhatə ediblər hər yeri. Amma adam yoxdur çöldə. Qəribədir. Çox qəribədir. Bu fikir verin, məntəqələr var. Adam yox. Yaxşı da qorunmuş yerdir, buna bax. Qapı bağlıdır bu, heç. Ya bunlar gizlənəbilər, ya qırılıblar. Ya da ki, nə bilim, başqa variant belə ağlıma gəlmir. Maraqlıdır. Buradan keçək də. Gözü gün buradan kağız var belə bir. Yox, yox, poç qutusuymuş. Hey, peki ya şu taraf? Ara, mən də bura gəldim, donsu da. Evet, oradan girebiliriz. İn görüm. Aç qapını. Hə,
Ha. Bu ne demekti? Ha, mən çəkmədim. Pas tutmuş. Başka bir yol bulmalıyız. Pas tutmuyor be. Fikir ver. Pas tutmuyor be. Ama o prosto görmüşsən orada bağlanıb seplə. Nəsə baga düşdü məndə animasiyalar. Gördünüz də bir anlıq. Ardan keçək. Hava da qaralır ya. Get gedin buna bax. Aha gözü yok mu nədir? Ha pis o. Atı burada qoyub gedirik onda. Yazıq at. Yazıq atı qoyub gedirik. Onu ya zombi yiyəcək ya təbiətə bıraxacaq. Usta at harada təbiətə bıraxdıq tutaq ki, nə pox yiyəcək ev təbiətdə tək. Oh, at problemini həll elədik. Aklımdan geçen şey değildi ama iş görür. Məncə də. Gəlir atı ora bağlayaq, velosiped şeyinə, stoykasına. Ya yox. Ha, bura da lazımdı, ona görə onu bizə verirlər, hə? Başa düşdüm. Yox, bu da belə. Atı hər halda qoyduq çöldə. Buna bax, ışıq panelləri falan da var. Amma fikir verin, baxımsızdır. Baxımsızdır demək ki, buranı çoxdan da heç kim idarə eləmir. Bəlkə ölüb, hamısı qırılıb gedib. Tamam, girdik. Gəl, hadi, elini ver. İşte böyle. Sağ ol. Etrafa bakalım. Bakalım. Etrafa biz siz ne vaxt bakacağız? Etrafa artık növbəti bölümdə bakacağız. Çünkü artık bir saatı keçmişik. Ya bir saatı yaxın bir vaxtdayıq. Ve görürüm ki, belə başa düşürüm ki, bölüm uzanır. Ona göre de məcbur bölümü saxlamalı olacağım növbəti bölümsün. En maraqlı yerde dayandırırıq. Ateş böcəkləri, amıqları hardadır? Elini kim aparıb verməliyik? Niye burada heç kim yoxdur? Niye zombiler var, adamlar yoxdur? Niye işıq var, adamlar yoxdur? Bu sualların cevablarını hamısını siz növbəti videolarda görəcəksiniz. Xatırladım ki, Kral Games de bizim sponsorumuz. Yəni PlayStation oyunları için online mağaza link rəylərdə var. Girib rahat şəkildə ala bilərsiniz. Yəni tövsiyə edirəm. Sağ olun. Növbəti videolarda görüşənədək.